Kanala hoş gelmişsiniz. Maraqlı videolardan ve yeniliklerden haberdar olmak için kanala abone olmayı unutmayın. Videonun aşağısında öz fikirlerinizi bildirmeyi de unutmayın. İndi isə videoya keçək. Mayın 22-sində gözlənilən hava şəraiti açıqlanıb. Milli Hidrometeorologiya Xidmətindən milli aza verilən məlumata görə sabah Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Cənub küləyi əsəcək. Havanın temperaturu gecə 15-19, gündüz 28-33, Bakıda gecə 17-19, gündüz 29-31 dərəcə isti olacaq. Atmosfer təzyiqi 758 mm civə sütunundan 754 mm civə sütununa inəcək. Nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Mayın 22-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, arabir yağış yağacağı, səhər bəzi yerlərdə duman olacağı gözlənilir. Şərq küləyi əsəcək, ayrı-ayrı yerlərdə arabir güclənəcək. Havanın temperaturu gecə 15-20, gündüz 31-36, dağlarda gecə 10-15, gündüz 21-26 dərəcə isti olacaq. Mayın 22-sində Abşeron yarımadasında sabit hava şəraiti gözlənilir ki, bu da meteo həssas insanlar üçün əsasən əlverişlidir.